2022-ci ilin, əziz dostlar, Hyundai Sonata çıxır auksyona maşın. 1.6 motor, Self Plus komplektasiyada. 68 min yürüyüşü var, 23.500 dirhəm start qiymətdə maşın çıxır auksyona. Önündə deməli maşının zədəsi sağ hissəsindədir. Gördüyünüz kimi fara lazım olacaq. Bu ferin qusok hissəsi yoxdur. Labritovka lazım olacaq. Zədəsi var. Bu fer alınacaq. Deməli, krılosunda yüngül belə bir batıqlar var gördüyünüz kimi. Bunlar təmirə yararlıdır. Qara tavan, qara pavorotnikli güzgülər. Burada belə bir bu polirovka ilə gedəcək. O bir dənə benzin nəski ilə də silsən gedəcək. Arxa hissə maşının zədəsiz. Maşın 1.6 motor Cell Plus əziz dostlar. Və sol arxa krılosunda, əziz dostlar, qapısında və krılosunda belə bir zədəsi var. Bunlar da təmirə yararlıdır. Açarsız daxil olma, kör nöqtənin sensoru var maşında. Elektron ələyləci, avtohold, zolaq izləmə gördüyünüz kimi, əziz dostlar. Çox gözəl səliqəli salonu var, böyük panorama lyuk. Kim istəsə əlaqə saxlasın, gözəl qiymətə bu maşını əldə etmək olar. Bininə baxa bilərsiniz. Buyurun, zəylərinizi gözləyirik, əziz dostlar.